Hello everyone, hərkəsə salamlar. Yeni 5-ci sinif ingilis dili dərsliyinin növbəti dərsini keçirik. Unit 5, Lesson D, 5-ci bölmə, 4-cü dərs. Dərsimizin adı What's the weather like there? Orada hava necədir? Birinci tapşırığa baxırıq. Listen to 5 audio message. 5 audio mesajı dinləyin. Match the children to the cities they are in now. Uşaqları hal-hazırda olduqları şəhərlə uyğunlaşdırın. Gəlin, ilk öncə dinləyək, sonra tapşırıq edərik. Track 38. 1. Hi friends, I am visiting my aunt. I am in Istanbul now. It is cold and snowy here, but I love it. I stay at home with my aunt and she tells me interesting stories. 2. Hi, I miss you a lot. I'm far away from Azerbaijan. I'm in New York now. I can't go out now because it's raining. I don't like rainy weather because I can't ride my bike in rainy weather. 3. Bonjour. Bonjour is hello in French. Yes, I'm in Paris now. I'm learning French. It is snowing here. I love snowy weather because I can play snowballs with my friends after classes. 4. Hello. I'm not planning to leave my hometown. My friends from Turkey are coming here. Today, Baku is windy, and we are planning to fly kites in the park. 5. Hi, I am back home. I am staying at my grandparents' house. I am here with friends from Azerbaijan. Now I am taking them to see Buckingham Palace. Today it isn't snowing. It is sunny here and we are having fun. İndi isə gəlin dinlədiyimiz mətni oxuyaq və tərcümə edək. Hi friends, salam dostlar. I am visiting my aunt. Mən xalamı ziyarət edirəm. I am in Istanbul now. Mən indi İstanbuldayım. It's cold and snowy here, but I love it. Burada hava soyuq və qarlıdır, lakin mən bunu sevirəm. I stay at home with my aunt and she tells me interesting stories. Mən evdə xalamla birlikdə qalıram və o mənə maraqlı hekayələr danışır. Hi, salam. I miss you a lot. Mən səndən ötürü çox darıxıram. I'm far away from Azerbaijan. Mən Azərbaycandan uzaqdayam. I am in New York now. Mən indi New Yorkdayam. I can't go out now because it's raining. Mən indi çölə çıxa bilmirəm, çünki yağış yağır. I don't like rainy weather because I can't ride my bike in rainy weather. Mən yağışlı havanı sevmirəm, çünki mən yağışlı havada velosiped sürə bilmirəm. Bonjour. Bonjour is hello in French. Bonjour, fransızca salam deməkdir. Yes, I'm in Paris now. Bəli, mən indi Parisdəyəm. I'm learning French. Mən fransız dilində öyrənirəm. It's snowing here. Burada qar yağır. I love snowy weather because I can play snowballs with my friends after classes. Mən qarlı havanı sevirəm, çünki mən dərsdən sonra dostlarımla birlikdə qar topu oynaya bilirəm. Hello, salam. I'm not planning to leave my hometown. Mən doğma şəhərimi tərk etməyi planlamıram. My friends from Şəki are coming here. Mənim Şəkidən olan dostlarım bura gəlirlər. Today Baku is windy and we are planning to fly kite in the park. Bugün Bakı küləklidir və biz parkda çərpələng uçurmağı planlayırıq. Hi, salam. I am back home. Mən evə qayıtmışam. I'm staying at my grandparents' house. Mən nənəm və babamın evində qalıram. I'm here with friends from Azerbaijan. Mən burada Azərbaycandan olan dostlarla birlikdəyəm. Now I'm taking them to see Buckingham Palace. İndi mən onları Buckingham sarayını görməyə aparacağam. Today it isn't snowing. Bugün qar yağmır. It's sunny here and we are having fun. Burada hava günəşlidir və biz əylənirik. Keçək tapşırığımıza. Birinci şəklə baxırıq. Birinci şəkildəki Leyladır. Necə deyirik? She is Leyla. O Leyladır.
and she is in Istanbul now. Və o indi İstanbuldadır. Ona görə I yazırıq. This is Murad. Bu Muraddır. And he is in New York now. Və o indi New Yorkdadır. Ona görə B yazırıq. He is Yahya. O Yahya'dır. And he is in Paris now. Və o indi Paris'dədir. Ona görə C yazırıq. She is Shams. O Shams'dir. And she is in Baku now. Və o indi Bakı'dadır. D yazırıq. He is Jack. O Jack'dir. And he is in London now. Və o indi London'dadır. Y yazırıq. İkinci tapşırığa baxırıq. Listen again and answer the question. Yenidən dinləyin və suala cavab verin. Choose A, B or C. A, B və ya C variantlarından birini seçin. Sualımıza baxırıq. What is the weather like in the cities? Şəhərlərdə hava necədir? Leyla nə demişdi? Demişdi ki, it's cold and snowy in Istanbul. İstanbulda hava soyuq və qarlıdır. Demək, doğru variantımız C cavabıdır. Murad nə demişdi? It's raining in New York. New York'da yağış yağır demişdi. Ona görə A variantı doğru cavabdır. Yahya nə demişdi? It is snowing in Paris. Paris'də qar yağır. Doğru variant A'dır. Şems nə demişdi? It is windy in Baku. Bakıda hava küləklidir. C variantı doğru cavabdır. Jack nə demişdi? It's sunny here. Burada hava günəşlidir. Demək, doğru variant A variantıdır. Keçək növbəti səhifəmizə. Üçüncü tapşırığa baxırıq. Unscramble the letters and form words. Hərfləri açın, sözlər düzəldin. Write them in your notebook. Onları dəftərinizə yazın. Example-a baxırıq. Sözümüz verilib, lakin hərflər qarışıq şəkildə verilib və açıqlaması verilib. Gəlin açıqlamasını oxuyaq. You need this to fly a kite. Sizin çərpələng uçurtmanız üçün lazımdır. Nə olacaq? Wind, külək doğru variantdır. Fly a kite, çərpələng uçurtmaq deməkdir. Birinciyə baxırıq. This is water and comes from clouds. Bu sudur və bulutlardan gəlir. Nə olacaq? Doğru variant rain, yağışdır. İkinciyə baxırıq. This is yellow and hot. Bu sarı və istidir. You can see it at night. Siz onu gecələr görə bilməzsiniz. Bu isə əlbəttə ki, günəşdir, sun. Üçüncüyə baxırıq. This is cold and white and comes from clouds. Bu soyuq, ağ və bulutlardan gəlir. Bu isə əlbəttə ki, snow, yəni qardır. Dördüncü. This is often grey and gives us rain. Bu tez-tez bozdur və bizə yağış gətirir. Əlbəttə ki, doğru variantımız cloud, yəni buluddur. Beşinciyə baxırıq. Children can play with them in winter. Uşaqlar qışda onunla oynaya bilərlər. Bu isə nə olacaq? Əlbəttə ki, snowball olacaq. Yəni, qar topu. Altıncı. You can see them only at night in the sky. Siz onları yalnız gecələr göy üzündə görə bilərsiniz. Bu nə olacaq? Əlbəttə ki, star, yəni ulduz olacaq. Dördüncü tapşırığa baxırıq. Choose the correct option. Düzgün variantı seçin. Example, nümunəyə baxırıq. It's windy or wind today. Bugün hava küləklidir yoxsa küləkdir? Əlbəttə ki, küləklidir doğru variant olacaq. Let's fly our kite. Gəl, çərpələklərimizi uçuraq. Birinci cümləmizə baxırıq. There is a strong wind or windy. Güclü külək var, yoxsa küləkli var? Doğru variant wind olacaq, yəni güclü külək var. Let's stay at home. Gəl, evdə qalaq. İkinci cümləmiz. It's sunny or sun today. Bugün hava günəşdir, yoxsa günəşlidir? Əlbəttə ki, günəşlidir olacaq, yəni sunny doğru variantdır. Let's go to the beach. Gəl, çimərliyə gedək. Üçüncü cümləmizə baxırıq.
Look at the sun or sunny. Günəşə baxın, yoxsa günəşliyə baxın. Əlbəttə ki, günəşə baxın olacaq. It's getting red. Qırmızıya çevrilir. Dördüncü cümləmiz. It's rain or raining now. İndi yağışdır, yoxsa yağış yağır. Əlbəttə ki, yağış yağır olacaq. It's raining now. Take your umbrella. Çətirini götür. Umbrella çətir deməkdir. Beşinci cümləmizə baxırıq. There are dark clouds or cloudy in the sky. Göy üzündə tünd bulutlar var, yoxsa bulutlu var? Əlbəttə ki, clouds doğru variantdır. Yəni, bulutlar var. Altıncı cümləmiz. There is a lot of snow or snowing outside. Çöldə çoxlu qar var, yoxsa qarlı var? Əlbəttə ki, snow, yəni qar var. Let's play snowballs. Gəl, qar topu oynayaq. Beşinci tapşırığa baxırıq. Ask and answer the questions. Soruşun və suallara cavab verin. Nümunəyə baxaq. What's the weather like today? Bugün hava necədir? It's rainy today. Bugün hava yağışlıdır. Do you like rainy weather? Sən yağışlı havanı xoşlayırsan? No, I don't. Xeyr. Why? Nə üçün? I can't go out. Mən çölə çıxa bilmirəm. Siz isə nümunəyə əsasən yoldaşınızla birlikdə bu şəkildə suallar verib cavablandıra bilərsiniz. Beləliklə, dialoq yaranacaq. Altıncı tapşırığa baxırıq. Describe the pictures. Şəkilləri təsvir edin. Bu isə sizin yazılı tapşırığınızdır. Yəni, şəkildə gördüklərinizi təsvir edəcəksiniz. Məsələn, deyə bilərsiniz ki, It's sunny today. Bugün hava günəşlidir. The children are playing in the yard. Uşaqlar həyətdə oynayırlar. İkinci şəkildə isə deyə bilərik ki, It's raining now. İndi yağış yağır. The children don't like the rainy weather. Uşaqlar yağışlı havanı xoşlamırlar. Because they can't play outside. Çünki onlar çöldə oynaya bilmirlər. Üçüncü şəkildə isə deyə bilərik ki, It's windy now. İndi hava küləklidir. The children are flying a kite. Uşaqlar çərpələng uçurdurlar. Və keçək bugün olan sonuncu tapşırığımıza. Find grammar and vocabulary mistakes. Qrammatik və lüğət səhvlərini tapın. Birinci cümləmizə baxırıq. It's rain now. İndi yağış yağır. Əgər indi yağış yağırsa, bu cümlə present continuous-dədir. Present continuous-dədirsə, o zaman rain-in axırında ing olmalıdır. It's raining now. İkinci cümləmizə baxırıq. There are clouds in the sky. Göy üzündə buludlar var olmalıdır. Burada isə cloudy buludlu deməkdir. Ona görə y hərfini düşürdürük və sonuna e şəkilsi əlavə edirik. Olacaq, göy üzündə buludlar var. Üçüncü cümləmizə baxırıq. Baku is usually wind. Bakı adətən küləklidir olmalıdır. Burada isə küləkdirdir. Ona görə wind-in axırına y şəkilsi əlavə etməklə küləklidir edirik. Dördüncü cümləmiz. Baku is a city of windy. Bakı küləklər şəhəridir olmalıdır. Windy isə küləkli deməkdir. Ona görə y hərfi yenə də düşür. Sonuna s şəkilsi əlavə edirik. Beşinci cümləmiz. It is not snow now. İndi qar yağmır olacaq. Əgər bu cümlə present continuous-dədirsə, o zaman ing şəkilsi mütləq artırılmalıdır. Let's go out. Gəl çölə çıxaq. Altıncı cümləmiz, it is sun. Bu, günəşdir deməkdir. Lakin əslində olmalıdır, it's sunny. Günəşlidir. Let's go to the beach. Gəl, çimərliyə gidək. Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanalıma abunə olmağı və paylaşmağı unutmayın. Goodbye.